50 söz deyirsiniz, hələ bir söz deyəcək. Bizim uşaqlar onu irəli də sayacaq, geriyə də sayacaq. Rəqəm ardıcılığı deyəcək, sabah telefon nömrələrini yadda saxlanması. Əslində bu əzbər deyil, rəqəmlərlə işləmək beyin gücünü qat-qat artırır. Yaddaş kurslarında çox maraqlıdır, baxaq. Uşaqlar, ardıcıl sözlər deyək, çox diqqətli oluruq, vaxtımız azdır. Buyurun, bir-bir sözlə, məktəb. Məktəb. Kitab, parta, stol. Məktəb, kitab, parta. Ağac, ev, həyət. Xalça. Valideynlərdən desinlər də. Köynək. Həyət, düz yazmaq. Döşəmə. Döşəmə. Azərbaycan. Stol. Uşaq. Uşaq. Bayraq. Yağış. Maşın. Tiamo. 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 Televizor. Ne oldu? Uşaqlarınızı çaşdırma, karşı edin mənim. Çaşdırdı uşaqlar. Kompüter. Güneş. Güneş. Ayakkabı. Çönüm bu yana, çönüm bu yana. Sen bunu sen gel. Buyur. Mütlər, kitab, parma, ağac, ev, həyat, xalça, döşəmə, Azərbaycan. Köylət döşəmə. Köylət döşəmə. Azərbaycan, stol, uşaq, bayraq, yağış, maşın, bayraq, yağış, maşın, tiyamo. Super. Tiyamo, kapitir, günəş. Ayakkabı, konstitusiya, fotoğraf, parto, parto, sayın. 30-cu maddə. 22-ci maddə. Ay Allah, 15-ci maddə. İqtisadi inkişaf edildi. Yaxşı, sən mənə ki görürüm, bax, hakimiyyətin mənbəyi hansı maddədir? Birinci maddə. Sosial inkişaf və dövlət hansı maddədir? 16. Bəs 21-ci maddə nədir? Dövlət dili. 29-cu maddə. 6-cı maddə. Hakimiyyətin mənim sərilməsinə yol verilməməsi. Alqışlayaq bunu. Bir-bir sən gəl. Bir maddə mənim. Bir hakimiyyətin mənim. Üç. Qurumdan səhvəlməsə referendum yolu ilə həll edilməsə. Məsələlər. Beşinci maddə. Qalqın maddə. 12-ci maddə. Deyil. Dövbə. Ali məqsədi. 11-ci maddə. Ərazi. 19-cu maddə. 26-cı maddə. İnsan və vətəndaş. Hüquqlarını və azadlıqlarını. Müdafiə. Bu əzbər deyil də, bu xüsusi metodikadır ki, uşaqlar onu daha yaxşı yadda saxlayırlar. O metodikanı lazım olsa iclasın sonunda sizlə bir dənə test edəcəm, Allah qoysə. Əlçala, bir dənə. Kvadratlara baxaq. Kvadratlara. 42-li kvadratı. 19-un kvadratı. 22-li kvadratı. 31-in kvadratı. 960. Bir dənə rəqəm ardıcılığı eləyək. 30-a qədər bunlar keçirlər, rəqəmləri işləmişik. 30-a qədər istədiyiniz rəqəmi deyil. 26. Deyil. 12. 24. 1. 8. 6. 3. 55. 30-a kimi? 30-a kimi. 30. 6. 6. Ev yoxdur, yer 36. 8. 14. 13. 20. Təhsil. 26, 12, 24, 18, 6, 3, 30, 6, 8, 14, 28, 13, 20. Təhsil. 1-yə qısa. 1, 13, 28, 14,
Ortadan hardan değilsiniz? Ortadan sonra. 30'dan bu yana. 30'dan bu yana. 6, 18, 24, 13, 24. Geri saydın. 20, 13, 28, 8, 6, 30, 3, 6, 6, 18, 24, 16. 24, 12, sonra 26. Saydı tarafla zaten. İyi görün bu mektepte nece. Terbiye edeyim, nece öğreneceğim. Aslan sağ olun, memnun olun.